Cərrah uşaq vaxtı 26 qəpik udmuş adamı xilas edib. Rostov vilayətinin Səhiyyə Nazirliyinin məlumatına görə, Kherson vilayətində Rostov Dövlət Tibb Universitetinin cərrahı İvanovka kəndində təcili əməliyyat keçirib. Xəstənin mədəsindən 26 qəpik çıxarılıb. Xəstə mədə qanaxması ilə xəstəxanaya yerləşdirib. Rostov həkimləri köməyə gələrək ambulator və tibbi müayinələr həyata keçirib. Cərrahın sözlərinə görə xəstə 3 litr qan itirdiyinə görə vəziyyəti pisləşib. Məlum olub ki, xəstə hələ uşaq 5 rubl ölçüsündə qəpik udub. Əməliyyat uğurla başa çatıb.